Budaq yolunda Ermənistana gələn turistlər mütləq ayaq saxlayırlar. Onlar bu müəmmalı hadisəni öz gözlərinlə görmək istəyirlər. Burada yol açıq-aşkar, üzü yuxarı qalxsa da mühərriki söndürülmüş maşın üzü aşağı yox, üzü yuxarı gedir. Bunu birinci dəfə görən sürücülərin hər biri öz şəxsi təcrübəsində bunu sınaqdan çıxarmaq istəyir. Neytralə gedəcəksə. Bu sürücü göstərir ki, sürət qutusunda maşını neytrala qoyub, maşın öz-özünə yuxarı gedir. Digər sürücü isə deyir ki, qarşıda açıq-aşkar yoxuşdur. Sürücülərin dediyinə görə bəzi yerlərdə maşın hətta sürətlənir. Yolu piyada qalxanlar da bildirirlər ki, bu yolda yuxarı qalxmaq daha asandır, nəinki enmək. Ermənistanda fizika qanunlarını şübhə altına alan anomal zona aşkar olunub. Ölkənin qərbində Türkiyə ilə sərhəddə olan bu müəmmalı yerdə insanlar çayın üzü yuxarı axmasına mat qalırlar. Bunu biz birinci dəfədir ki görürük. Suyun yuxarı axması çox maraqlıdır. Yerli sakinlər bu anomal zonanı çoxdan aşkar ediblər, indi buna heç təəccüblənmirlər. Ervant Knyazyan adlı yerli sakin deyir ki, burada belə bir neçə yer var, ancaq ən populyarı buradır. Belə anomal zona təkcə Ermənistanda deyil, dünyada belə yerlərin sayı ondan çoxdur. Belə zonalar Azərbaycanda, Gürcüstanda, Kırımda, Kipirdə və başqa yerlərdə də var. Bu fenomenə alimlərin verdiyi bir izah budur ki, bütün bu yerlərin hamısı bir qayda olaraq dağlıq ərazidədir. Burada üfüq dəqiq bilinmədiyinə və relief qarışıq olduğuna görə optik illüziya yaranır. Maşın aşağı getsə də insana elə gəlir ki, maşın əksinə yuxarı qalxır.